Aksiyaya qədər çatdırmaq istədiyim işlərdən biri Bəxtiyarla bağlı olan bu şəkillərin çıxarılması idi. Biz aksiyada bunu əlimizdə saxlamaq üçün. Hansı çap yerinə yaxınlaşdımsa, Bəxtiyarın adını eşidən kimi tərəddüd edildi də və çıxaracağım bu şəkili görən kimi imtina elədilər. Adam konkret imtina elədi ki, bizə baş ağrısı lazım deyib, biz bunu çıxarda bilmərik. Bir telefon aparacaqsınız? Hə, bunu işləyəcəm. Yəni, tutulsaq da belə, həbs olunsaq da belə, əlimizdən alınsa bu telefon götürsünlər. Aksiya deməli, hüquq müdafiəçilər tərəfindən təşkil olmuş aksiyadır və bunun heç bir siyasi tərəfi yoxdur. Və məqsəd orada Bəxtiyar Hacıyevin və digər siyasi məhbusların azadlığa buraxılmasından bağlıdır. Uzun illərdir tanıyıram, dostluq münasibətimiz var. Bəxtiyar azlıq aksiyasını keçirməkdə məqsədi ona qarşı atılmış bütün haqsızlıqlara etirazıdır və onun həbsinə qarşı etirazıdır. Məqsədi odur, yəni azlıq aksiyasını keçirməkdə məqsədi odur. Onun həbsi bildiyimiz kimi siyasi sifarişdir. Bəxtiyarı azad et! Bəxtiyarı azad et! Bəxtiyarı azad et! Bəxtiyarı azad et! Allah'a emanet olun.